əsə salam. Bu gün mən sizlərə 5-ci sinif ingilis dili bölmə 4-ün təkrar çalışmaları, yəni review bölməsinin e, izahını verəcəm. Deməli, mövzuya başlamamış, orada istifadə olunacaq dialoqa baxırıq, ondan sonra çalışmalarımızı edirik. Yahya, Şəms, Murad, Cək, Leyla söhbət edirlər. Xoşladıqları qidalar haqqında danışırlar. Yahya soruşur: "Şəms, what What's your favorite food? Şəmsan, sənin sevimli qıdan nədir? Hmm, I like vegetables and vegetables and grains. Mən göyərti və tərəvəzləri xoşlayıram. My favorite food is vegetable salad. Mənim sevimli qıdam tərəvəz salatıdır. And what about you, Yahya? What's your favorite food? Bəs Yahya, sən nə deyə bilərsən? Sənin sevimli qıdan hansıdır? Yahya: Jafar. I love fish. It's delicious. Mən balığı çox sevirəm. O dadlıdır. What about you Murad? What's your favorite food? Murad, sən nə deyə bilərsən? Sənin sevdiyin qida hansıdır? Murad cavab verir. I like rice a lot. My mother often makes it for me. E, mən düyünü çox sevirəm. Anam onu tez-tez mənə hazırlayır. Jack, do you like rice? Jack, sən düyünü sevirsən? Jack cavab verir. No, I don't. I like eating sandwiches. Xeyr, mən sandwich sendviç yeməyi sevirəm. I know it's not healthy to eat them, but I love them. Mən bilirəm ki, onu yemək sağlamlıq deyil, ancaq mən onları sevirəm. They are delicious. Onlar dadlıdılar. Leyla, I think you like eating dolma. Leyla, Mən fikirləşirəm ki, sən dolma yeməyi xoşlayırsan. Yes, you are right. I like dolma a lot. I can eat every day. Bəli, sən düz deyirsən, mən dolma yeməyi çox xoş sevirəm. Mən hər gün dolma yeyirəm. Deməli burada diqqət yetiririk ki, Yahya xoşladı, Şəms xoşladı tərəvəz salatını, vegetable salad, Yahya xoşladı fish balığı, Murad xoşladı rice düyünü, Jack xoşladı sandwichi, Leyla xoşladı dolmanı. İndi dərsimizə başlayaq. Unit 4 review. Bölmə 4-də review, təkrar çalışmalar. İndi çalışma 1-ə baxırıq. Listen and match the children to the foods they like. One food is extra. E, deməli, 44-cü, e, deməli, listening-ə, dialoqa qulağa, conversationa qulaq asırsınız və e, uşaqların sevdiyi qidaları uzlaşdırırsınız. Biri fərqlidir, ayrıdır, əlavədir. Baxırıq. Deməli, burada qeyd etdik e, hansılar, kimlər nəyi xoşlayır. Şəms xoşladı vegetable salad, birinci Şəmsə uyğun gəldi. Sonra Yahya sevdi fish, balıq, ikinci fish oldu. Jack xoşladı sandwichi, Murad xoşladı. Murad sevdi, üçüncü Muraddır. Murad sevdi rice düyünü, Jack sevdi sandwichi, dördüncü səndviç uyğun gəldi. E, Leyla xoşladı dolmanı. Burada fərqli olan rol rulet idi. Fərqli olan o idi. Digər çalışmaya baxırıq. 2 nömrəli çalışmada put the words in the correct order. Sözlərin yerləri dəyişiktir. Düzgün formada yazıb cümlə quraşdırıq. Baxırıq. E, sual cümləsi olduğu üçün e, artıq e, biraz yaxınlaşdıraq. Yaxınlaşdıraq və orada rəqəmlərini yazaq. 1-ci sual cümləsi olduğu üçün R ilə başlanacaq, qızı tubinin forması R keçə cümlələrin əvvəlinə. Olacaq: R zəyə in strawberries in the bowl. Kasada heç e, çiyələklər var. 1-ci oldu R, 2-ci oldu the, 3-cü oldu in, 4-cü oldu strawberries, 5-ci oldu İndi 6-cı oldu. Bowel. 2-ci cümlə təsdiq cümləsidir. Ona görə the with with ilə başlanır. There is some fish on the plate. Boş qapda bir qədər balıq var. Deməli 1-ci there-ə, 2-ci is, 3-cü some, 4-cü fish, 5-ci on, 6-cı the plate. 3-cü cümlə inkar cümləsidir. Zero not any oranges on the tray. Pədnosta portağallar yoxdur. 1-ci Z-yə, 2-ci R not, 3-cü E-ni, 4-cü oranges, 5-ci on the tray. Digər çalışmanın digər 4-cüsünə baxırıq. 4-cüdə any in the rose there are green. Sual cümləsi olduğuna görə 1-ci Ar başlanacaq. Ar z-yə Ar z-yə eni greens in zero ruletin içində göyərtisi var. 5-incisi təsdiq cümlədir. O zaman the is some cheese in the basket there is some cheese in the basket səbətdə bir qədər e, pendir var 3 nömrəli çalışmada read the conversation choose the correct options e, diykam söhbəti oxuyun və uyğun olanları seçirik ee dialoqdur. I'd like to make some salad. What do you think, man? Bir salat düzəltmək istəyirəm. Nə deyirsən? Nə fikirləşirsən? Sounds good. Yaxşı səslənir. Okay. Well, we need Artıq təsdiq cümlələrdə samı götürürük, sual və inkar cümlələrdə isə enidən istifadə edəcəyik. İndi baxırıq. 1-ci ee okay, we need some meat. Təsdiq cümləsi olduğuna görə samı seçəcəyik. Bizim bir qədər ətə ehtiyacımız var. Is there any meat at home? Bizim evdə ətimiz var. Sual olduğu üçün en-dən istifadə etdik. I'm afraid not. We don't have any, but I can buy. E, Təəssüf edirəm ki, yoxdur, ancaq mən ala bilərəm. İnkar cümləsi olduğuna görə any işlətdik. I can buy some. Mən bir qədər ala bilərəm. Təsdiq cümləsidir. Sam işlədildi. Great and we need some tomatoes. Əla, bizim bir qədər də pomidorlara ehtiyacımız var. Look, there are some tomatoes on the plate. Bax, ə, boş qapda bir neçə pomidor var. Good. Are there any greens? Yaxşı, bizim göyərtilərimiz var? Yes, there are and I'd like sun olive oil e, mən mənim bir qədər mən bir qədər də zeytun yağı istəyirəm bu da bizim 3 e, nömrəli çalışmamızın cavabları 4 nömrəli çalışmaya baxırıq choose the correct option yenə də uyğun formada e, match many a lot of-un işlədilməsi biz qeyd etdik ki match e, təkdə tək işlədilir sayılmı yəni isimlər many cəmdə işlədilir sayıla bilən cəm isimlə İndi baxırıq. There isn't much coffee. Kofe tekdə olduğu üçün the isn't götürəcək. At home bizim evdə kofemiz çox kofemiz yoxdur. İkinci how many yoxsa much rolls? Rolls cəmdə olduğu üçün many-ni götürürük. How many rolls do you eat everyday? Gün ərzində sən nə qədər e, rulet yeyə bilirsən, yeyirsən? There aren't a lot of yoxsa much people? In the people In the street küçədə nə qədər insanlar var. People jam olduğu üçün a lot of götürürük. You cannot eat much yoxsa many sugar. Şukər, şukər tək də olduğu üçün much götürürük. You cannot eat much sugar. Sən çox şəkər yeyə bilməzsən. There is a lot of yoxsa many cheese on the plate cheese salmian yəni, isim olduğu üçün many ilə işlədilə bilməz. A lot of götürürük. A lot of cheese. Boş qapda çoxlu pendir var. How many yoxsa much tomatoes? Tomatoes cəm də olduğu üçün how many ilə işlədilir. How many tomatoes are there on the pizza? Pizzada nə qədər pomidor var? 5 nömrəli çalışmaya baxaq. 20 nömrəli çalışmada read the conversation e put the sentences in the right, right order. Dialoqu oxuyaq, uyğun formalarda düzgün formalarını düzəldək. What about a sandwich? Sandwich haqqında nə deyə bilərsən? Would you like to have one? Sən bir dənəsini istəyirsən? Okay, one sandwich please. E yaxşı, bir dənə e, sandwich zəhmət olmasa. Hmm, can I have a roll please? Mənə bir qədər bir bulku ver e, rulet verə bilərsiniz? Zəhmət olmasa. I'm afraid we don't have any rolls. Mən e, təəssüf edirəm ki, bizim e, yoxdur ruletlərimiz. Ömər, what would you like to eat? Ömər, sən nə yemək istəyirsən? Deməli, burada uyğunlaşdıranda birinci olacaq birinci uyğun gələcək i variantı. Ömer, what would you like to eat? Ömər, sən nə yemək istəyirsən? İkincisi gələcək C variantı. Can I have a roll please? Zəhmət olmasa mənə e, rulet verə bilərsiniz? Üçüncü uyğun gələcək D variantı. I'm afraid we don't have any rolls. Təəssüf edirəm ki, bizim ruletimiz yoxdur. Dördüncü uyğun gələcək A variantı. What would you the sandwich? Sandwichə nə deyirsən? Would you like to have one? Birini yemək istəyirsən? 5-ci uyğun gələcək, B variantı. Okay, one sandwich, please. Ə, e, yaxşı, bir dənə səncivc zəhmət olmasa. 6 nömrəli çalışmaya baxırıq. Read the recipe for lemon cake. Complete the sentences with the word in the box. Ə, e, limon tortunun reseptini oxuyun, uyğun cümlələrdə feilləri qutuda verilmiş feilləri cümlələrdə işlədin. Deməli, birinci add əlavə etmək, grade 2 dəfə istifadə olunacaq. Grade sürt sürt sür sür keçişdən keçirmək, e, wash yumaq, bake bişirmək, beat e, çırpmaq, qarışdırmaq, yəni eat yemək. Birinciyə uyğun gələcək beat. Birinciyə uyğun gələcək beat. Beat the eggs and sugar together in the bowl. Kasada, e, deməli, şəkər və yumurtanı qarışdırın. İkinciyə uyğun gələcək. Add bir dənəsi, addin bir dənəsi uyğun gəldi. Add yogurt and butter. Yoqurt və yağ əlavə edin. Üçüncüyə uyğun gəlir. Wash, e, yığmaq. Wash one lemon and peel it. Bir limonu yuyun və onun ıı, qabığını soyun. 4-cüyə uyğun gəlir: grate. Sürtgəcdən keçirin. The peel of the lemon and put into the bowl. Limonun qabığını sürtgəcdən keçirdin və onu kəssəyə əlavə edin. 5-ciyə uyğun gələcək. Yenə də add əd. 2-ci addımımızı istifadə etdik add some vanilla and flour. Bir qədər vanil və un əlavə edin. 6-cıya uyğun gələcək. E, deməli, bake, bişirin it for 15 minutes. Minutes, 15 dəqiqə bişirin. 6-cıya e, uyğun gəldi. 7-ciyə e, uyğun gələcək. Deməli, lemon cake and say how many Eat. Yeyin. Eat a lemon cake and say yumme. Əlimon tortunu yeyin və dadlıdır deyin. Bu günlük dərsimiz bu qədər. Sağ olun. Yenidən görüşənə qədər.